Hər vaxtınız xeyir olsun, əziz xanımlar. Siz heç biskviti çay ilə, tünd çay ilə hazırlanan tort yemisinizmi? Yeməmisinizsə, məncə yeməyə dəyər. Keçək reseptinə. Biskviti üçün tortun bizə 4 xrustal stəkan un lazımdır. Ələkdən keçirdirik 4 stəkanı da. Üzərinə 1 paket vanil, 1 paket qabartma tozu, və 2 xörək qaşığı kakao, yarım çay qaşığı da soda əlavə edib yaxşıca qarışdırırıq. Tam qarışdırmaq lazımdır. Ayrı bir qaba 4 ədəd otaq temperaturunda olan yumurtaları əlavə edirik. Bütün ərzaqlar otaq temperaturunda olmalıdır xanımlar, soyuq olmamalıdır. Və bizə stəkan yarım şəkər tozu lazımdır. Yumurtanı 1 dəqiqə çaldıqdan sonra mikserin aşağı xodunda şəkər tozunu mütləq hissə-hissə əlavə etməyə başlayırıq və mikserində tempini yavaş-yavaş sona dək qaldırırıq. Şəkər tozu əriməlidir və yumurtalı məhlul ağarıb artana dək çalmağa davam edirik. 5-6 dəqiqə vaxtınızı aparacaq xanımlar bu müddət. Şəkər tozunu birdən əlavə etmək olmaz. Mütləq hissə-hissə əlavə etmək lazımdır. Və məsləhət görərdim ki, tort xəmirlərinin, biskvitinin ununu mütləq ələkdən keçirdin. Bunun da üzərindən 1 stəkan duru yağ əlavə edib, bir qədər yenə çalırıq. 1 stəkan mürəbbə suyu əlavə edirik. Və 1 stəkan ilıq temperaturda tünd çay. Əlavə edirik, çay soyuq olmamalıdır, ilıq olmalıdır və unlu qarışımı hissə-hissə yenə əlavə edərək aşağı tempində mikserin qarışdırmağa davam edirik. Yüksək templə qarışdırmaq olmaz. Xanımlar, elə gözəl biskvit alındı, sanki islah kek dadında biskvit alınmışdı. Çox ləzzətli idi, sanki nəmli idi biskviti. Bu cür hissə-hissə əlavə edərək biskviti hazırlamağa davam edirik və sobanı da əvvəlcədən 160 dərəcə istilikdə, 600 rejimdə qızmağa qoymuşam. Biskvitin xəmirini 2 hissəyə böləcəyik xanımlar, 2 dəfəyə bişirəcəyik. Bu cür duru biskvit alınır. Biskviti tökəcəyim qabı yağlayıram, üzərindən salfet düzürəm. Sizdə yağlı kağız varsa, yağlı kağızda sərə bilərsiniz qəlbə. Və biskvit xəmirinin yarısını buraya əlavə edib bişməyə qoyacağım. Mütləq nəzarət edin, altı üstü yanmasın. Çünki sobalar müxtəlif olur. Elə soba var, altını tez bişirir, elə soba var, üstünü tez bişirir. Ona görə mütləq nəzarət edin xanımlar. 45-50 dəqiqə müddətində mənim sobamda bişdi. Bu müddətdə kremi hazırlayırıq. Krem üçün bizə 250 qram otaq temperaturunda yumşalmış kərə yağı və 1 banka, 370 qramlıq banka ilə bişmiş qatlaşdırılmış süd lazımdır. Kərə yağını 2-3 dəqiqə krem halına gələnə də, yəni ağarana dək yaxşıca çalırıq. Və bişmiş qatlaşdırılmış südü də yenə hissə-hissə əlavə edərək tək tərkibli krem alınana dək qarışdırırıq. Çox gözəl krem alınmışdı xanımlar və bir paketdə vanil əlavə etdim. Etməyə də bilərsiniz. Bu cür gözəl, dadlı, dondurma kimi krem alındı. Biskvitimin biri artıq bişib. Xanımlar, qoyun 5 dəqiqə ilkin istiliyi çıxsın. Və çıxdıqdan sonra bu cür əlimizlə kənarlarını rahatlıqla ayırmaq olur qəlbin divarlarından. Qətiyyən bıçağa ehtiyac olmadı. Altı da gördüyünüz kimi çox gözəl şəkildə rahatlıqla çıxır. Və mən bu salfetləri atmadım. Bunun da üzərindən xəmirin qalan hissəsini əlavə edib, yenə eyni temperaturda alt üst rejimdə bişməyə qoydum.
2 biskvit alınır və onu 4 yerə bölürük. Məndə biskvitlər düz hamar şəkildə alınmışdı. Çünki nahamar hissələri kəsib çıxartmaq lazımdır. Onu biskvitin kənarına bəzəməyə istifadə edəcəyik. İkinci biskvit bişən müddətdə mən şokoladlı glazur hazırladım. Bunun üçün 3 xörək qaşığı kakao, 3 xörək qaşığı şəkər tozu qarışdırdım və 6 xörək qaşığı süd əlavə etdim ilk öncə. Bu cür qarışdırmaqla məhlulu əldə edə bilməyəcəksiniz. Mütləq əzə-əzə, sanki əzə-əzə tək tərkibli məhlul alınacaq. Baxın, xanımlar, bu cür qaşıqla əzə-əzə süd ilə kakao tam şəkildə qarışacaq. Sonra mən gördüm, çox qatıdır. Ona görə bir xörək qaşığı daha süd əlavə etdim və bişirərkən də gördüm, bişdikcə də çox qatılaşır. Orada da bir xörək qaşığı daha əlavə etdim süd və toplamda oldu 8 xörək qaşığı süd. Bişməyə qoyarkən qazın çox aşağı xodunda bişirmək lazımdır. Gür xodda bişirsəz dibi yapışacaq, yanacaq və pis dadacaq. Çox gözəl glazur alındı xanımlar. Bişirin, qoyun kənara soysun və istifadə edərkən görsək ki, çox qatıdır. Tortun üzərinə tökmək olmur. Bir damcı qızdırın, daha sonra tökün. Xanımlar, glazuru qətiyyən qaynatmaq olmaz. Görəndə ki, qaynara düşmək istəyir. Tez bir xörək qaşığı kərə yağından kəsin, tökün və yaxşıca qarışdırın. Və bir xörək qaşığı da duru yağ əlavə etdim ki, parlaq olsun və altını kəsmək lazımdır dərhal. Çox qaynatmaq olmaz, onda acı dadacaq. Biskvitlər bişdikdən sonra mən onu heç olmasa 3-4 saat qoyuram soyusun. Bütün tortların biskvitlərini bucur edirəm. Daha sonra bıçaq vasitəsilə istədiyim ölçüdə bölürəm biskvitləri. Siz istəməsəniz bölməyə də bilərsiniz. 2 biskviti üst-üstə qoyub da bişirə bilərsiniz. Sadəcə bölsəniz daha yaxşıdır. 4 hissəyə böldüm mən. 4 hissəyə böldüm və biskvitlərim düz alınmışdı deyə üzəri, yalnız birinin üzəri bir qədər təpəciyi var idi. Onu kəstim, gördüm, yox, ovuntusu azdı. Ona görə mən biskvitin birini götürdüm və nazik təbəqə şəklində bir qədər kəstim, nazik qat şəklində kəstim və onu da tortu bəzəmək üçün ayırdım kənara, tortu hazırladım. Sizdə əyriliyi olacaqsa biskvitin üzərində çox, onu kəssəniz yetər məncə. Yox, əyriliyi yoxdursa siz də biskvitin birini bəzəmək üçün mütləq ayırın. Aralarını kremləyirəm və evdə bir paçka damla şokolad var idi, aralarına səpdim azca. Kənarlarını da kremləyirəm, üzərini kremləmək olmaz və hazırladığım oxantıdan əlimlə oxaladım. Bir qədər bir qat bəzəyirəm və şokolad çox qatı şəkildə idi. Bir qədər qızdırıb tortun üzərinə tökdüm və yaydım. Və daha sonra gözəl şəkildə tortu bəzəməyə davam etdim arxanlıqla, kənarlarına da az bəzəmişdim oxantı ilə, kənarlarını da bol-bol oxantı ilə bəzədim, əlimlə bastıra-bastıra ki, tökülməsin. Daha sonra tortu qoydum, 3-4 saat özünü tutsun soyducuda, sonra soyducudan da çıxardı 1 saat, saat yarımda belə saxlayıram ki, xanımlar kremi, şokoladı bir qədər yumşalsın. Biskviti çox incə idi xanımlar, ona görə torta hazırlayarkən ehtiyatlı olun. Yəni hazırlamağa dəyər, çox gözəl, çox dadlı, çox tamlı tort idi. Siz istəməsəniz glazur, şokoladlı glazur hazırlamaya da bilərsiniz. Bütün hər tərəfini kremləyib oxantı ilə bəzəyə edə bilərsiniz. Arasına damla şokolad məcbur deyil səpmək, qoz ləpəsi və yaxud hər hansı bir meyvə də düzə bilərsiniz zövqünüzə uyğun olaraq. İnşallah ki, hər biriniz üçün fayda olar. Sonradək izlədiyiniz üçün hər birinizə təşəkkürümü bildirirəm. Bəyənməyi, paylaşmağı unutmayaq əziz xanımlar.